Aa, heç nə. Hə. Bir bu sağlığı da Ağa qaç tək. Ağsaqqal demirəm. Mən bir qrup inzibatçısı olaraq, qardaşlar. Sən köməkçin də adın çəkir. Sizi həmişə belə istirahətlər sizə razı edirəm. Hə, çox sağ ol. Biz də görsən aydan. Əsas odur ki, birinci növbədə qazancınıza bərəkət versin, ciblərinizə bərəkət versin. Həmişə bu cürünə gözəl məclislərdə, bu cürünə bundan da daha zəngin, bundan da daha qəşəng bir süfrələr açaq həmişə. Arzu edirəm ki, sizin qaldırdığınız bu rumkalar. Yox, harap durqasın qoy ortaya. Qaldırdığınız rumkalar həmişə yüksək insanların, özünü tanıyan oğlanların sırasında qaldırırsan. Sağ ol, yay şəkərək. Sağ ol. Çox dərin deyir, mən yanlarsan. Sağ ol, sağ ol. Bu video imini qafır atacaq. Yəni qafır. Qafır, sənin sağlığı var. İnan ki, inan ki, bu oğlanı burada sinif arasına sındırıblar. Özə kim sındırıb? Bu oğlan, bu oğlan. Cəb qal oğlan, qaqa. Sağ olun, var olun. Bir daha hoş gəlmişsiniz, təbrik edirəm sizin, müş olsun. Həmçə belə mədislərdə. Sağ olun, qalalarınızı çəkəm. Mən də çəkər, abi. Bax, bax, can cavab, can. Sağ olun, doğrudan onu bir dən yığıb, Allah haqqı filə çəkəm. Atacıyıq, bax, gözəl yerləri çəkirəm. Allah tağından arzım odur ki, hər il, ildə bir neçə dəfə gələk, belə gözəl mehribancasına istirahət edək. Yox, belə. İnşallah. Sağ ol. Gedirəm indi qardaşlar. Eşidirsiniz, bu içki sən məclisi. Yəni ki, haram məclisi bu. Bəli. Haram məclisi, məşğul olan məclisi. Podajdı da bir daha. İndi gedirəm halallar arasına. Hidayətə gözə gəlir. Mən getdim. Gedirəm indi əxi qardaşlarımız görənə bizə. Aa, bu kartoşka yanır ya kişi. Bu yanır ya. Şir verirsiniz. Eşə, gəlin bunu götürün, burada yanın. 100% olsun. Qardaşlar, indi sizə ürək sözləriniz zəhmət olmasa deyin. Bilək ki... Ürək sözlərimiz odur ki, Allah o piyanskalara ağıl versin. Allah hidayət versin onlara. Mən çox pis baxıram belə piyanska insanlara. Nə deyə bilərəm ki? Məllim, əfəndi, gözəl şəxsiyyət, gözəl varlıq. Özünü tanıyan bir kişi. Siz nə bunu təşrif buyura bilərsiniz? Bu məclis, bu məclis haqqında siz nə deyə bilərsiniz? Vüqar xanımız oğlu, sən də təbriklərə qoşul günahın. Yəni ki, sən də burada yüksək dərəcədə iştirak edirsən, Allah səni xoşbəxt eləsin. Şəhriyar, bizim dayoğlu Şəhriyar söz olması. Qaldı ki, sənin toyunda müşahlar Allah qoca. Aa, həzir yanda. Bu həzir inşallah sənin toyunda mal kəsilən yerdə olacaq. Ayağında sapı o. Mazat kəsəcək bu inşallah sənin toyunda, iştirak edəcək. Sapıq ayaqda mal kəsmirlər, ha. Torda? Keçi söhbətidir. Ay, eşit sən, konkret, aldın. Bu şamaqlılara qoşulmuşsan, sən də zahid çıxma. Pozulmuşsan, özü böyük. Atacam bir şey. Sözlər soxun. Geç nə, burad. Ay, Ayşa, canlı çəkiliş edir, özə sosial şəbəkəyə bıraxmışam, bu sizin bir şeydir. Orada artıq əsli şöbətlərə yol verirsiniz, açıq. Kaparsın da, hello deyəcəm mən.